Kızlar, her vaxtınız xeyir olsun. Biz dünənləri qərar verdik ki, bugünləri rayona gedirik. İsmailiyə gedəcəyik və artıq necə deyərlər, gecikirəm. Mehdi məni gözləyir. Mən hələ saat 9-a çıxmalıydıq. Nə bilim, o da gec gəldi, işdən çıxıb gəlirdi. Oradan mütləq ki, çəkiliş edəcəm sizlər üçün. Yavaş yavaş çıxım artıq. Ne oldu? Disconnected. Ne das? Ne bunu içsem pis güne kalar ama ya. Gülürsünüz, siz o. Kardeş, özü dondu kaldı ya, koronanın olsun. Kayıp da ama sen ona. Gülürüm. Gülürüm. Gel. Su, tam rahat. Mehdin de böyle gideceği. Maşın mı sen de güne kalk yaptın, altın zaten vurmuşam lan maşın. Sen bizi de belirleri. Biz bura belə adamları bırakmırıq. Ya bura kişdir bunlar. Sırtı kalmışsın. Sırtı gelmiyor ömrümden de. Neyinirler? Mehdi ciddi biz belə getirik. Getir ya bana. Mehdi ben yoku görmürüm. Allah. Belki yatmışım. Ayy. Getir ye. Sen görürük. Ay başım. Başına daha geç ne olur burada? Esas maşına hiç ne olmaz. Çok pis yere girmiş ya. Çok pis yere. Biz burada Allah bir başımıza ne gelir. Akşama geleceğiz. Akşama anısılar ve sahil için yarısılar. Böyle bizi çıkartsın. İsmailiye gedir gelek. Seyir olsun ben falan. Ya unutmarız da bu. Ay kardeş, uçacağız Mehdi. Beni öyle his gelip ki biz uçacağız dağdan aşağı. Evet, his gelip ki nasıl 5 zaman başlasın bu böyle. Yatım sayında. Ay Murat, sabah hey. Ay bu maşın evokatın üstünde olanda var ha. O yan mezarı düşerdi benim ama bir de kardeşim sen. Ay ne sef yola girdim, ara düştüm kurum tavaya ne günde. Ne günde yol ha Murat, al gör. Kimdi? Evdim. Ha, sağ ol. Burada beni dağılmayacağım maşınım benim. Ne, biz dalga bir şey istedik. Dalga bir şey istedik burada. Ben de tövbe de burada yola çıkma. Hadi biraz girdim bu buraya yola. Abi buraya yola ne günde de yani. Şöyle tikirler ne tikirler. Çok pis günde de. Allah ne bileyim ha geri gidelim sana. Oturmuşuk. Helikopter süren tanışın zanıyla. Ama geçen istirahat ya. Ay, ne geçen gülür özlüsün Kur'an'dan olsun be. Ahır gelip bir tane gelip çıkar ora. Sen bir tane bak bu yollara. Biz gelebilmeyeceğiz. Ay buraya hoşu ki ben bindim olsun. Buranın bak ki biz gelemeyiz dedim. Buna bak. Allah neyi atıram sen? Onun Allah bilir ora gelip çıkmış ama. Aparacaklar biz şimdi bir dakika. Eyley, eyley. Eyley. Kalbisi görmesin.
Saat şu. Başta burada koyup taksi rengi edireyim. Allah. Uçurup o halı yere getireyim. Yesir günün. Sonra otaq tur eləyəcəm. Görün Mehdi necə bazarlıq eləyir. Onun arxayına qəşəf bazarlıq etməsi var. Ümumiyyətlə, hər şeydə ona arxayına, zövq baxımında, qeyim baxımından. Mən ona, yəni necə deyim də, tam güvənirəm ki, gedər ona, mən ona deyərəm ki, mənə paltarı al. O tam mənim ürəyim istədiyi bir paltarı alar, gətirər. Yəni, o dərəcədə ciddi deyirəm də, yəni zarafatla zarafatla demirəm. Ya da ki, şişirtmirəm. O qədər gözəl zövqü var. Burada pomidor var. Ay, buradmıyım. Simişkamız da var. Bazarlıq. Həmşə bazarlıq mən eləyirəm. Svetan. Nədir çörək? Peçenyalar. Rafayalla bilir mənim ən sevdiyimdir. Rafayallanı çox sevirəm. Saqqız. Mənə saqqız istəyirdin, özün saqqız almışsan. Atanı. Çörək. Bunu qoyaraq. Qurumasın. Toyuq. Ət. Bunu qoyaq. Burada doğrayaram. Burada nə var? Soklar. Qoyun bura. Qısqırmaq istəyirəm. Ora bu ha Mehdi. Çox gözəldi. Günəş necə gözəl düşür. Saat neçədir ki? Hə də, günəş batırdı oca. Ba, oca yoxdur. Yoxa çıxdı, ba, ba, ba. İndi bu da yoxa çıxdı. Onu tuta bilsəydin videosunu. Tuzdura. Yanı veriyərəm. Ay. Sio, mən keçdim içəri, bax, əstələnəcəm mən. Başıma papaq qoy. Salatımı hazır elədim. Bol elədim, çünki çox acıq. Bilirsiniz ki, dağ havası da adamı çox acıdır. Burada çörəyimizdir. Meyvəni axşam bunları aparım. Mən itlərdən biraz qorxuram, amma bilirəm ki, vəfalı olurlar. Atamın nə qədər iti olub. Burada nə küçüb küçüb? Bunu altımıza sərməyə. Yəni. Dört beş yaşımız var idi. Bir de gördüm anam şaxta baba olub gəlib atamda. Yox bilmiş ama onlardı. Burası ama maraqlı gəlir. Ay baba, baba bey. Abi şaxta baba yox elə baba. Gül də.
Ayda dondu mu? Ama geçen hava var. Soyuq olsa da. Götür. Qaynar olara elin yanar. Heyf çöl görsənlər. Ayo, diqqətlə baxın görsənlərə. Bizim bugün başımıza gəlməyən iş qalmadı. Bu nədir? Otelə gələsə uşaqlar çıxsın. Cidden iyi. Bir qalcı burada yaşı dağlam olacaq bizim məncə. Gelir ki, odunlar da gəti yandırasan burada. Baksa! Yox, düşmür. Heç nə düşmür. Qalmışam. Sen de. Ya da bu daha iyi lan. Kızlar bir tane sürprizim olacak. Bir tane geçe kar yağır. Bir saat olardı geçmişdik içeri. Ona baxın, tüm dolu. Gideceğim kartopu oynamağa. Profesyonel oldu ne oca? Tongal kalamakta. Ayda, çok güzel. Soyuq yoktu ha. Bayağıları necə soyuğuydu ha. Ay can, can. İtlə oynaya da bilmirəm. Yalanlar can can nədir? Deyirəm ki, itlə oynaya da bilmirəm. İtə bilirəm, can can. Bu sportivini mən bir 4 il qabaq almışdım. O günə istirdim verim kiməsə. Dedim, aa, ne keşək qalır, nüftündür. Hoşuna geldi diye, çok hoşuna geldi ya hatta. Dedim aa, yaxşı kalsın. Kakrasdayı rayona geldik, giyindim. İlkini gördüm, sakin. Ne kişi itler diye, maşallah. O bir sığır dedi. Hadi gel buraya. Bizim səhər yeməyimiz. Bəsdir. Mənim YouTube-dakı qızlara səsləyirəm. Can sağlığı. Duş edə bilərik. Niyə? Ya aşağı çəkəcəm. New York'a dönüşüm o. New York'dan almamışsan onları. Bilmiyorum. Shortikin zadı New York'dan da axı. Sana vaxt getmişdin, hiç mənim demedin. Mən onları görəndə özü etiketli zadı. Əsəbləşdim ki, buna bak, çıxıb gedib mola. Hansı moldan almışdın? Moldan yox. New York'a molların içindədir, ha? Yox, başqa. New York'a sükranda var etsin. Ha, oraya getmişsin, ha? Yani oraya girmişdin, deyirsən. Shortikin. Kimdən girmişdin ora? Şuan. Uşaq kimdi ki? Yani, ruhu şuan. Olar. Onun için girmişler. Öbürsün, ben de bir tane cevap istedim. Şortik istedim. Bir tane de bu ondan var idi sende. Bir tane cevap, bir tane şortik. Helal. Kızlar, bu otağı size tez bazar göstereceğim. Deməli, burada, bura belədir bu hissə. Ama mənzərəsi superdi. Təsəvvür edin, bir de bura yayda. Buradaki mətbəxti. Hamamı da göstereyim. Mən əşyalarım. Çox geçək yer zat istidir.
İsti oldu bura. Çox istidir də. Yəni hətta biz bütün günü pəncərəni açıq qoymuşuq ki, elə havada da yatmaq olmur. Və biz artıq çıxmalıyıq. Saat neçə? 15 dəqiqəmiz qalıb. 12-də buradan çıxmalıyıq. 2-də giriş, 12-də çıxışdır. Hə? Gəldi? Hə. Ciddi sən? Deyən da, yaxşı. Ah, belə qarxarsız məndən. Kukuliku! Valla, bir iç sad olar. Nə yaxşı itimiz yoxdur. İtimiz nə yaxşı yoxdur. Saxlamırsınız? Çox şükür Allaha. Sağ, saxla keçirəm qabağa. Yox, gözlə ora keçir. Telaş nədir, səhra gözündə bu yaş nədir, nə bəndədir. Hə, biraz burada yerlətdə, nə olar? Nə olar, xanş edin. Hə, çox xanş edin. Nə olar? Yalvarım. İstidir? Şey budur, hə. Vəhə, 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 vəhə. Sadəcə bir dənə Gülxanım bacımıza bir söz demək istəyirəm. Dünyada... Bir dənə soyuq var. Hayır, çox sağ ol. Sağ olmuş olsun. Hə, açılı mehtəmə bağla. Dangdon gəlir. Limon qoy. Limon. İti o idi. O yəni bir də yer var idi, polar olmaq üçün. Niyə saxlamadın orada? Allah başımı kimişdir, soğudu gözüm. Orada niyə çıxdım dağın başına? Kişiləşən ki, ama düz yol alıb. Çıxıram o dağa. Çıxıram o dağa. Çox keşək. Necə gözəl. Yəni, çox gözəl deyə. Hara getdin? Şəkil mi çəkirdim axı? Ciddi sən? Gəl şəkil çəkir. Gəl burada dur, şəkil çəkirəm. Deyə bu ağacın yanında. İstə də. Nə olar? Gəl dur da burada, xayiş edirəm. Qurban olum. Qurban olum, gəl şəkil çəkir. Gəl. В этот час после твоего дома. Yeah.